Mən Suqrat Mahmudov, Data Okul Mərkəzində Android dəstərləri qrupunda oxuyuram. Android dəstərləş yunanışın tələşimdən maqsad özümə Android proqramlarla yakadı, Android oyunla köpünçə proqramlarla dəstərlə yakadı. Özümə gələcəkdə oda xalasa Play Market'də top prilajinələni yasaş. Okul mərkəzi gəlişdə apam özümdə sorağan, özünə ikanasam mı, şu yunanışda ki bir nərsə eriş biləsəm mi, dəb sorağan mənlə, hava dəb cavab veriyəm mi, onda qarşılıq bulman ki, bara verdi bət qalı. Ders cərəyanları zor, bizlərə dərs uzatan oxucumuz Furqat ağa mələkəli, bizlərə dərs ötkən vaxtı narxalı, pozitiv keyfiyyətlə bilən dərs ötülədi. Cəmada şəhərimizdən dərs öyrəniş cərəyanlarından akla, bilimə çanka həmməsi, həmməsi öyrənəsi var həmməsini düşünürüz. Gələcəkdə maqsadlar var. Data gəliş tarixim. Mən okuydum 2-ci sınavlı Kəsif Hunər Məktəbində direktorun basarımız bağa hazıram. Şu mənə məsləhət bəriyən. Şünün şünün datı tura bar ki, sana maz nələ var, tərgəli kursları var, şura bar görsən ki, barasan, barmıysan, özün beləsən də məsləhət bərvədi. Mən gəldim ki, Ariza yazdığında gəldim, şubaya okuş başlandı. Zamanəvi, hər xil yönəlişi var. Kəsibdən yönəlisiniz, bunda yönəlişlər köp, datada hər xil yönəlişlərin tələsiz qaladı. Kulay həm də üzərimizdə, Xarəzmdə bir zor baba çalan yer. Üstəlik tərəflərim köpincə bir nərsə oyləb duran vaxtda özüm sezəmə, çukurraq oyləmə, dərru qarar qabul etmə. O, kəmçəlik tərəfimə girədi. Qıssam iş etkənim, kəmçəlik tərəfimə girədi şimdi. Köpincə motivasiyədə biznes treninglə görəmə. Biznes treninglərini Ümidcan, Şuhamedovinin biznes treninglərini köpincə görəmə. Adama motivasiyə bələ. Gələcəkdə maqsadlarım, 1-2 dənə biznes özümlə, biznes rejələrim var ki, beni bitirəndən ki, sertifikatından ki, özüm üstümdə yenəm işləb durub, data servisində yenəm video montaj yönəlişində ya grafikəli dizayn yönəlişində okuş niyyətlərim var. Hayatta işe yaram, hareket etmesen sende iş tamı yok.